Dövlət İmtahan Mərkəzi 2-ci və 3-cü ixtisas qrupları üzrə iyulun 7-sində keçirilən qəbul imtahanlarının nəticələrini elan edib. İmtahanda 3-cü ixtisas qrupu üzrə bir abituriyent Bakı şəhəri 192 saylı orta məktəbin məzunu Zülfiyə və Səbinə Novruz qızı ona təqdim olmuş bütün test tapşırıqlarına düzgün cavab verib və maksimal nəticə 400 bal toplayıb. Maksimum bal toplayan abituriyent Oxaza danışıb, o bakalavr təhsilini Azərbaycanda alacağını deyib. Səbinə Zülfiyə qeyd edib ki, ona ən böyük dəstəyi anası göstərib. Xatırladaq ki, 2-ci və 3-cü ixtisas qrupları üzrə iyulun 7-sində keçirilən qəbul imtahanlarında 28 291 abituriyent iştirak edib.